Ermənistan rəhbərliyi indi giləylənir ki, onlara verilən silahlar yararsız idi. Bilirsiniz, kimsə günahlandırmaq hər şeydən asandır. Ancaq onu da deməlidirlər ki, bu silahlar onlara pulsuz verilib. 30 il ərzində onları bizə qarşı silahlandırırdılar. Bunu Prezident İlham Əliyev Ramana qəsəbəsində şəhid ailələrinin üzvləri və müharibə əlilləri ilə görüşündə deyib. Biz indi bütün imkanlardan istifadə edib bölgədə gedən prosesləri diqqətlə izləyirik. Bizim imkanlarımız var. İnformasiya mənbələrimiz kifayət qədər çoxdur. Biz bilirik, müharibə dövründə nə qədər silah verildi Ermənistana pulsuz. Müharibədən əvvəl nə qədər verildi. İyul toqquşmasından dərhal sonra, iyulun 17-sindən başlayaraq müharibənin son gününə qədər Ermənistana gündə bir neçə təyyarə silah gətirirdi. Pulsuz. Həmən o İskəndər raketləri Ermənistan pulla alıb, pulsuz alıb. Elbrus, Toçka-U, Skad raketlərini pulla alıb, pulsuz alıb. S-300, hansı ki biz 7-sini məhv eləmişik. 7-sini. Onlar da pulsuz verilib. Tanklar, toplar, digər hava hücumuna qarşı sistemlər, onları biz məhv eləmişik, hamısını. Ermənistan ordusu yoxdur. Bitib, qutarıb. Amma indi eşitmişəm bir neçə gün əvvəl yenə də Ermənistan ordusunu canlandırmaq istəyirlər. Onların müttəfiqləri, onların modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Müharibə başa çatır. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax, bunu görəcək. Bu yerindədir. Və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu qutardı, getdi, bitdi, yoxdur. Və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Və biz heç vaxt imkan verməliyik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın, yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər.